أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. İsa onlardaki küfrü hissettikdə dedi: Allah yolunda kimlər mənə yardımcı olacaq? Həvarilər dedilər: Bizik Allahın dininin yardımçıları. Biz Allaha iman gətirdik. Sən də şahid ol ki, biz müsəlmanlarıq. Ey iman gətirənlər! Allahın köməkçiləri olun. Necə ki, Məryəm oğlu İsa həvarilərə Allah yolunda kimlər mənə köməkçi olacaq demiş, həvarilər də bizi Allahın köməkçiləri demişdilər. İsrail oğullarından bir zümrə iman gətirdi, digər bir zümrə isə kafir oldu. Biz də iman gətirənləri düşmənlərinə qarşı qüvvətləndirdik və onlar üstün gəldilər.